Hər vaxtınız xeyir olsun, əziz həmvətənlər. Bəzən bizə sual ünvanlayırlar ki, axı siz nə istəyirsiniz? Gül kimi dövlətimiz var, sabitlik, əminamanlıq hökm sürür. Bəziləri isə bizi dövlətə xəyanətdə ittiham edirlər. Baxın, hüquq mühafizə orqanları bəzi bizim siyasi blogerlərə, siyasi fəallara saxta cinayət işi açaraq Interpol vasitəsilə onları axtarışa verib. Əzizlərim, biz dövlətimizə qarşı çıxmırıq. Çünki biz heç dövlət sirrini belə bilmirik ki, kiməsə onu çatdıraq. Bizim düşmənlərimiz olan ermənilərə əksinə biz onlara qarşıyıq. Biz çalışırıq ki, onlara qarşı mübarizə aparaq, sözümüzü, fikirlərimizi onlara çatdıraq. Biz düşmənimizlə düşmən kimi rəftar edirik. Biz Azərbaycanda dinin zəmində ixtişaşlar yaratmırıq, separatçılıqla məşğul deyilik. Sadəcə olaraq biz dövlətimizə yox, rejimə qarşı mübarizə aparırıq. Rejim də deyəndə bəzi vətəndaşlarımız sadə vətəndaşlarımız rejim nə olduğunu bilmirlər. Siyasətçilərimiz təbii ki, rejim bilirlər nə deməkdir. Amma siyasi rejimin nə olduğunu bizim sadə vətəndaşlarımız bilmir. Ona görə də mən bu videoda rejimlər haqqında danışacağım, siyasi rejimlər haqqında. Əsasən belə olur, var demokratik rejim və qeyri-demokratik rejim, yəni totalitar, avtoritar rejim. Ümumiyyətlə, 3 rejim mövcuddur. Totalitar, avtoritar, bir də demokratik rejim. Bir də olur ki, xunta yoluna hakimiyyətə gəlmiş rejim. Necə ki, Heydər Əliyev o vaxtı Surət Hüseynovun qaldırdığı hərbi çevriliş sahəsində hakimiyyətə gəldi. Sonradan güya demokratik bir rejim quracaq, getirdi, fırratdı, bizi getirdi avtoritar rejimə. İndi Azərbaycanda hal-hazırda özünüz görəcəksiniz ki, hansı rejim mövcuddur. Deməli, belə başlayaq birinci totalitar rejimlə. Totalitar rejim deyəndə total nə deməkdir? Todus, yəni ümumiyyətlə, hamılıqla, bütün, deməli, bütövlüklə. Totalitar rejimin mahiyyəti bir partiya olur, müxalifət olmur. Din xadimlərin, ictimai-siyasi xadimlərin fəaliyyəti məhdudlaşdırılır. Mətbuata cenzur olur. Represiya işgəncələrlə müşahidə olur. Bütün sferalara nəzarət olunur. Bu, totalitar rejimin mahiyyətidir. Əzizim vətənlər, totalitar rejim keçən əsrin 20-ci illərində nazist İtaliyasında olur. Sonradan 30-cu illərdə nazist Almaniyada olur. 37-ci illərdə yadınıza gəlir bizim Azərbaycan vətəndaşlarımız nə qədər repressiyalara, işgəncələrə məruz qalır. Yəni, Sovetlər dönəmində də demək olar ki, totalitar bir rejim olub. Hal-hazırda isə totalitar rejim Şimali Koreyada mövcuddur. Keçək avtoritar rejimin mahiyyətinə. Bir partiya bütün hakimiyyəti monopoliya alır. Fikir verirsiniz? Yap, bütün hakimiyyəti monopoliya alır. Parlamentin funksiyası məhdudlaşdırılır. Fikir verirsiniz, parlamenti də özləri seçiblər, bütün istədikləri qanunlar orada ratifikasiya olunur. Yəni, istədikləri qanunu keçirdirlər. Heç Milli Məclisimiz xalqın iradəsinə ziddir. Çünki o parlamenti, Milli Məclisi xalq seçməyib, hakimiyyət özü təyin edib. Digər məsələ, müxalifət olur ciddi nəzarət altında. Fikir verirsiniz, 55-dən çox partiya var. Amma onların hansı əsl müxalifət, hansı yox, bunu heç kim bilmir. Keçək digər məsələyə. Demək olar ki, mətbuata yenə də senzur altında olunur. Dindən çox istifadə olunur. Yəni, avtoritar rejimlərin mahiyyətindən biri də odur ki, dindən istifadə edirlər. Din pərdəsi arxasında cəmaata nə isə təbliğ edirlər. Baxın, ömrü boyu kommunist rejiminə xidmət etmiş Heydər Əliyev, yəni ateist bir adam, sonradan olur dindar adam. Gedir Məkkəni ziyarət edir, Allahdan danışır. İndi də İlham Əliyev əlində şampanski içir, gedir Bodrumda dincəlir, yiyir, içir, özünü
dindar kimi aparır. Və digər mahiyyətlərdən biri o olur ki, orduya güvənir, hüquq mühafizə orqanlarına güvənir. Yenə də repressiyalarla, işgəncələrlə müşahidə olunur. Demək olur ki, bütün sferalara nəzarət olunur. Yəni, belə bir mahiyyət də var. Nə istəyirsiniz? Edin, de ki, siyasətlə məşğul olmayın. Demək olar ki, totalitar rejimdən heç də fərqlənmir. Yəni, hər şeyə total şəkildə yenə də nəzarət olunur. Keçək biz istədiyimiz demokratik rejimə. Deməli, hakimiyyətin mənbəyi xalqdır. Bizim konstitusiyada belə yazılıb. Amma sonradan gördünüz, həmin konstitusiyanı İlham Əliyev dəfələrlə dəyişdirdi öz xeyrinə. Yəni, konstitusiyamız elədi heç nə də adi bir kağız parçası. Digər, bütün məmurları xalq seçir. Bəli, xalq seçir. Bizdə Azərbaycanda xalq seçirmi? Xeyr, seçkilər həmişə saxtalaşdırılır və ona görə də öz başnalıq baş alıb gedir. Cəmiyyət məmurlar üzərində nəzarət edir. Bizdə Azərbaycanda əgər seçkilər saxtalaşdırılırsa, xalq seçmirsə o məmurları, xalq necə onlara nəzarət edə bilər? Heçür. Azad mətbuat olur, din azad olur, ictimai siyasi fəalların fəaliyyəti azad olur. Qanun qarşısında bütün vətəndaşlar tam bərabər olur. İqtisadi cəhətdən hamının azadlığı təmin olunur. Bütün demək olar ki, azadlıqlar hər bir insana verilir. Bəli, orada din də nəzərə alınır, milli mənəvi dəyərlər də nəzərə alınır və vətəndaşlarımız azad və gözəl yaşayır. Demokratik rejimin mahiyyəti budur. Hər bir insanın öz hüququ, öz azadlığı olur. Biz bu demokratiyanı, biz bu rejimə üstünlük veririk. İndi aydın olur mu, əzizən vətənlər? Biz nəyin mübarizəsini aparırıq? Biz istəyirik ki, hakimiyyətin mənbəyi xalq olsun. Əgər hansısa məmur öz başınalığı elirsə, onu dərhal vəzifədən uzaqlaşdırılsın. Ya ikinci dəfə onu heç kim səs verməsin. Beləliklə elə bir cəmiyyət qurulsun ki, hamı ondan razı qalsın. Dövlətimiz hüquqi bir dövlət olsun. Qanunlar işləsin. Hamı tam bərabər yaşasın. Biz məgər pislik istəyirik. Məgər biz başqa bir ölkələrdən, bizim xalqımızın ümumiyyətlə başqa bir xalqlardan, başqa bir dövlətlərdən nəyə əksikdir ki? Hamı demokratiya can atdığı halda biz totalitar rejimə, avtoritar rejimə üstünlük veririk. Yaşadığım İspaniyada buranın diktatoru olmuşdu, Francesco Franco. Hansı ki, o həm totalitar, həm də avtoritar rejimə üstünlük verərək elə bir rejim qurmuşdu ki, ki bu dindardı, xalqın qayğısına qalır. 37-ci ildə nə qədər adam qırmışdı vətəndaş müharibəsində. Sonradan isə özünü dindar kimi, yaxşı bir insan kimi göstərirdi. Hətta Madrid yaxınlığında böyük bir xaçın açılışını edir və ora Papa Rimskini dəvət edir. Yəni, avtoritar rejimlərin mahiyyəti odur ki, hər şeyi görüntü üzərində qurulur. Amma bizə bu görüntü lazım deyil. Bizə real və gözəl həyat lazımdır. Demokratik, bəli, liberal dəyərlərə söykənən, amma milli mənəvi dəyərlərimizə üstünlük verən, bizim dinimizə üstünlük verən bir demokratik rejim. Bizim mübarizəmiz bunun üstündədir. Bax belə, əzizən vətənlər, diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Sağ olun.